Dostlarıyla nə sinəmiyə gedirdi, itkin düşdü. 4 gündür evdən çıxmış və geri qayıtmamış bu insan axtarışdadır. Gedək yaxınlarından soruşaq. 4 gündür yoxa çıxıb bu əclaf. Allah bilir hansı ərayaq qızla bir yerdədir. 100% mənə xəyanət eləyir. 4 gündür yoxdur, elə axırıncı evə burada dayanmışdıq. Ondan sonra xəbər çıxmayıb. Və dəyməyin, mən depressiyadayım, tək qalmalıyam. Dostu da o gedən getdi. Artıq 8 gündür ki, hər iki gəncdən xəbər yoxdur. Zumbur TV-ni izləməkdə qalalım.